Hər vaxtınız xeyirli olsun. Qədim İbrani Azərbaycan dillərində oxşar sözlər lüğətinin hazırlanması kursuna xoş gəlmisiniz. Bugün 7-ci dərsimizdir və dərsimizin mövzusu artıq keçdiyimiz 6 sözün icmalına həsr olunacaq. Və dərsimiz çox qısadır. Keçdiyimiz 6 sözə yaxından bir daha baxacağıq. Onları yadımıza salacağıq, təkrarlayacağıq və çalışacağıq yaddaşımızda onları möhkəmləndirək. Gəlin bu sözlərə bir daha yaxından nəzər yetirək. Burada gördüyünüz kimi bizim səhifəmiz bir növ 4 hissəyə bölünüb. Onun birinci hissəsində İbrani dilində yazı ilə sözlər təqdim olunub və onları sarı rəngə almışam. Yanında Azərbaycan dilində həmin o sözlərin transliterasiyası verilib, yəni oxunuş qaydasını görə bilirik. Ondan sonra möhtərəzədə yalnız istifadə olunmuş samitlər qeyd olunub. Bunlar bizə kömək edəcək ki, bu İbrani dilindəki sözlərin Azərbaycan dilindəki sözlərlə oxşarlığını bir qədər yaxından görə bilək. Və digər hissəsi isə artıq Azərbaycan dilində bu sözlərin tərcüməsi və ya təqdim olunan tərcümə variantları verilib. Lap axırda isə rəqəmlərlə göstərilən bizim lüğətimizdəki sözlərin kateqoriyalarıdır. Onlar da yəqin ki, yadınıza sala bilirsiniz. 3 kateqoriyadan ibarətdir. Onlar barədə bir qədər sonra danışacağıq. İndi isə gəlin bu sözlərə yaxından baxaq. Birinci sözümüz İbranicə kadosh sözüdür. Azərbaycan dilində təqdim etdiyimiz tərcüməsi Quds. İkinci kateqoriya onu göstərir ki, kadosh sözü bilavasitə Quds mənasını vermir, amma onun birinci mənası tərcümədə müqəddəs, Azərbaycan dilində müqəddəs sözüdür. Amma Quds sözü Azərbaycan dilinin orfoqrafik lüğətində yer alır və mənası da əslində şəhər adıdır. Yerusəlim şəhərinə ərəbcədən Quds deyilir deyə Azərbaycancada bəzən o Quds sözü istifadə olunur. Lüğətimizdə biz yaxınlığı göstərmək üçün sözlər arasında yaxınlığı kadoşu Quds ilə təqdim etmişik. İkinci sözümüz İbranicə haq sözüdür. Azərbaycanca tərcümə variantı olaraq həcc sözünü təqdim etmişik. Yenə də ikinci kateqoriya, çünki İbranicə haq sözü, onun birinci mənası və tərcüməsi bayram deməkdir. Və biz bayramlar haqqında əvvəlki təqdimatların birində danışdıq. Amma həcc sözü də həmin haq sözünün mənalarından biri kimi ərəb dilində nəzərə alınıb və ərəb mənşəli söz olaraq Azərbaycan dilində həcc sözü kimi bildiyimiz söz burada haq sözünə yaxın olan söz kimi təqdim olunub. Növbəti sözümüz İbranicə yalad sözüdür. Azərbaycan dilində ona oxşar olan söz kimi milad sözünü təqdim etmişik. İkinci kateqoriyadır. Yəni yalad sözü, onun tərcümədə birinci mənası doğulmaq və ya doğuluş deməkdir. Və mənalarından biri olaraq milad sözünü seçib oxşarlığı göstərmək üçün lüğətə əlavə etmişik. Milad sözü ilə yanaşı yalad sözünün mənalarına baxanda burada mövlud sözü, övlad sözü, validə, valid, valideyn kimi sözləri keçən təqdimatlarımızın birində nəzərdən keçirmişdik. İndi isə sadəcə yadda saxlamağımız üçün yalad, milad mənası doğulmaq, doğuluş olan sözdür. Növbəti sözümüz İbranicə hokmah, bəzən ona xoxma kimi də tələffüz olaraq edirik. Hokma sözü Azərbaycan dilində hikmət sözüdür və görürsünüz artıq kateqoriya 1 rəqəmi göstərir, yəni bu elə birinci mənası olan sözdür. İbranicə hokma, Azərbaycanca hikmət.
çox oxşar, eləcə də mənasına görə eyni olan lüğətimizdə sözdür. Növbəti sözümüz yenə də birinci kateqoriyaya aiddir və çox vaxt istifadə etdiyimiz sözdür. İbranicə şalom, Azərbaycanca salam. Daha dərinə getsək, şalom sözünün mənası sülh deməkdir. Amma İbranicə şalom sözü ilə insanlar bir-birlərini salamladığına görə və biz də eyni tərzdə bunu istifadə etdiyimizə görə onu birinci kateqoriyaya salmışıq. Hətta biraz geniş baxsaq, İbranicə şalom aleyxem, Azərbaycanca tez-tez istifadə etdiyimiz salam əleykim. Yəni eyni ifadədir, eyni mənadır və lüğətimizdə birinci kateqoriya ilə qeyd olunan sözümüzdür. Və nəhayət, axırıncı bu dərsimiz üçün sözümüz üçüncü kateqoriyadadır və İbranicə bu şaar sözüdür. Şaar sözünün birinci və başlıca mənası və tərcüməsi Azərbaycan dilində darvaza sözüdür. Darvaza, qapı. Amma ona şəhər sözü ilə yanaşmışıq lüğətimizdə, çünki oxşarlığı göstərmək üçün ən azı səslənməsində biz bu sözü, şəhər sözünü seçmişik və təqdimatdan yadınıza gəlirsə, niyə görə şəhər sözünü istifadə etdiyimizi də qeyd etmişdik. Burada qədim zamanlarda hər hansı bir şəhər salınarkən şəhərin darvazaları çox əhəmiyyətli bir rol oynayırdı və darvazasız şəhərlər nəzərə alınmırdı, qurulmurdu, tikilmirdi və şəhərin darvazaları şəhər cəmaatı üçün xüsusi bir məkan idi, harda ki, məhkəmə prosesləri keçirilirdi, ticarət prosesləri keçirilirdi, görüşlər keçirilirdi. Yəni şəhərin başlıca hadisələri məhz darvazada, yəni darvaza önündə keçirilirdi. Və bizim üçün də Bakı əhli üçün və ya Bakı şəhərindəki içəri şəhəri tanıyanlar üçün biz bilirik ki, şəhərə qoşa qapılar qapını açır və həmin o qoşa qapılar ərazisinə də biz çox vaxt hələ içəri şəhər deyirik. Yəni darvazalar və ya darvaza sözünün arxasında duran məna da məhz şəhərin özü deməkdir. Bu da bizim 6-cı sözümüz idi. 3-cü kateqoriyadır, çünki şaar sözü şəhər mənasında tərcümə olunmur. Əsas mənası darvazadır. Amma yaxınlığı göstərmək üçün və yadda saxlamağımıza kömək etmək üçün biz şaar sözünü şəhər sözü ilə bir araya gətirib onu 3-cü kateqoriyada qeyd etmişik ki, lüğətimizdəki sözləri rahatça öyrənib sonra da istifadə edə bilək. Bununla 7-ci dərsimiz sona çatır. Diqqətinizə görə çox sağ olun. Buyurun şərhlərinizi, fikirlərinizi kommentariya bölməsində yaza bilərsiniz. Hər zaman onları oxumağımıza və sonra da imkan tapdıqca cavablandırmağımıza şadıq. Xeyir dualı olun, sağ olun.